Salam aleykum, əziz dəyərli dostlar. Bəzən mövzuların aktuallaşması bizi bəzi şeylərə yenidən baxmağa vadar eləyir və mən bugün sizinlə söhbət eləmək istədiyim mövzu Azərbaycanda dinlə mübarizə tarixinə aiddir. Azərbaycanda İslam dini ilə nə vaxt, necə, kim, hansı şərtlərdə mübarizə aparmağa başladı? Azərbaycanda dinlə mübarizə aparma tarixi daha çox 19-cu əsrdən başlayır, Rus işğalından sonra. Və Rus işğalına qədər. Məlumdur ki, İslam dini bütün Qafqaz xalqlarında olduğu kimi, müsəlman xalqlarında olduğu kimi, Azərbaycan xalqının da Rusiyanın işğalına qarşı əsas ideoloji dayanağı idi. Doğrudur, Şimal Qafqazdan fərqli olaraq Azərbaycanda dini məzmunlu müqavimət daha çox hərbiləşə bilmədi. Amma Azərbaycan xanlıqları da eyni zamanda Azərbaycan xalqı da Rusiya işğalını həm də yad dinli bir işğal olaraq qəbul eləyirdi. Yəni Rusiya imperiyası bura gəldiyi zaman burada gördüyü ilk işlərdən biri, hətta Pyotrun zamanından belə görmək istədiyi ilk işlərdən biri burada dini mühiti zəiflətmək, məzhəblər arasında münaqişələr yaratmaq və beləliklə Qafqazda Rusiyaya qarşı mübarizə əfal ruhiyyəsini ortadan qaldırmaq idi. Və Rusiya bununla necə mübarizə aparırdı? İslam dini ilə necə mübarizə aparırdı? Bəllidir, 1818-1828-ci illərdə Azərbaycan işğal olundu. İşğal olunandan sonra bir müddət keçdikdən sonra Rusiya burada özünün ideoloji dayaqlarını əsaslandırmaq üçün, xalqı dinindən uzaqlaşdırmaq üçün, yeni tip ziyalılar inşa etmək üçün müəyyən məktəblərin yaranmasına izin verdi. Doğrudur, Azərbaycan ziyalıları, xüsusilə üsul-i cədid məktəblərini yaradanlar, maarifçi hərəkata qoşulanların böyük bir qismi bununla xalqın maarif və təhsil səviyyəsini qaldırmaq istəyirdilər. Azərbaycanlıları daha mədəni, daha inkişaf etmiş hala gətirmək istəyirdilər. Lakin Rusiyanın bu təhsil müəssisələrinin işinə rəvac verməsində əsas məqsədlərdən biri xalqı tarixi köklərindən, iki xüsusilə tarixi ideoloji dayanağından ayırmaq idi. Bunun biri din idi, ikincisi isə dil idi. Və Rusiya burada nə edir? Rusiya burada rəsmi şəkildə sünniləri və şiələri ayırır, şeyxülislamlıq yaradır və müftilik yaradır. Və burada məhzəb ayrı seçkiliyini tətikləməklə müsəlmanları bir-birinə qarşı qoymağa çalışır. Daha sonra yeni ziyalı tipinin inşasına start verir. Bu ziyalı tipi daha çox Rusiyaya qarşı bir valehlik şuuruna malik olur. Rusiyanı daha mədəni hesab edir, Rusiyanı daha irəliləmiş hesab edir. Hansı ki 1861-ci ildə Rusiyada kəndlilərin təhkimçilik hüququ hələ 1861-ci ildə ləğv olunmuşdu və 1861-ci ilə qədər kəndlilər demək olar ki, qul hökmündə idilər. Hansı ki, eyni təhkimçilik sistemi işğala qədər Azərbaycanda mövcud olmamışdır. Azərbaycanda geniş mədrəsə sistemi vardı və bu mədrəsə sistemi, mollaxana sistemi vardı. Əhalinin böyük əksəriyyəti, demək olar ki, əksəriyyəti yazıb oxumağı bacarırdılar. Yəni, və ən azı yazıb oxumaq o dövr üçün savadlığın səviyyəsi bütün dünyada yazıb oxumaq idi. İstəyirsiniz Qərbi Avropaya gedin, kütləvi savadlığın səviyyəsi ondan ölçülürdü. Azərbaycanda da yazıb oxumağı insanlar bacarırdılar böyük əksəriyyəti ilə. Bu işğalçı zehniyyətli ziyalıların əsas hədəflərindən biri Azərbaycanın tarixi dəyərləri olan din və dil oldu. Amma Rusiya imperiyası özü müəyyən qədər dindar olduğuna görə, pravoslav olduğuna görə, dinlə ümumən mübarizə aparmadığına görə bunu aşkar və zoraki üsullarla etmirdi, daha çox ideoloji üsullarla edirdi. Amma 1920-ci ildə biz Sovet Rusiyası tərəfindən işğal olunduq. Buna qədər 1918-20-ci illərdə bizim öz dövlətimiz oldu. Dövlətimiz hər nə qədər şərqdə ilk qərb tipli dövlət olsa da, onun da çalarlarında, xarakterində bir müsəlman xarakteri var idi və onun ilk müttəfiqi də Azərbaycanın ilk müttəfiqi də 1918-ci il iyun ayında Batumda imzalanmış müqavilə əsasında Osmanlı imperiyası oldu. Niyə? Çünki Osmanlı imperiyasının başında dayanan sultan bütün müsəlmanların xəlifəsi idi. Və Qafqaz İslam ordusu gələrək Azərbaycana yardım etdi. Azərbaycanı Rus, erməni siyasi hərbi birləşmələrindən
azad elədi. Azərbaycan dövləti Bakıya köçdü paytaxtı və Azərbaycan Respublikası artıq faktiki olaraq özünü qəbul elətdirdi. Bu faktikliyin nəticəsində hətta 1918-ci ilin noyabrında Qafqaz Osmanlı qoşunları Birinci Dünya müharibəsində məğlub olmaqlarına baxmayaraq Azərbaycanı tərk etsələr də İngilislər Azərbaycanın siyasi reallığı ilə razılaşmalı oldular. Və 1920-ci ildə Sovet Rusiyası Azərbaycanı işğal edir. Sovet Rusiyası Azərbaycanı işğal etdikdən sonra onun da mübarizə apardığı iki şey bir din idi, bir dil idi. Dillə necə mübarizə aparır? Əlifbanı dəyişdirməklə. Əlifbanı dəyişdirmək bir xalqın tarixi kökü ilə bütün əlaqəsinin qopması deməkdir. Ona görə bugün bir Azərbaycanlı klassik Azərbaycan ədəbiyyatı ilə birbaşa tanış ola bilmir. Klassik Azərbaycan ədəbiyyatını oxuması üçün müvafiq təhsil alması lazımdır. Bu problem Osmanlıda da oldu, Türkiyədə də hərf inqilabı oldu və Azərbaycanda olduğu kimi bugün onlar da öz ədəbiyyat tarixləri ilə birbaşa tanış ola bilmirlər. Azərbaycan işğal olunur 1920-ci ildə və Sovetlərin gördüyü ilk iş keyfiyyətli ruhanilərin təqib olunması prosesi olur. 1924-cü ildə Azərbaycanda Allahsızlar cəmiyyəti yaradılır, Allahsızlar cəmiyyəti qurulur. Yəni Azərbaycanda dinlə necə mübarizə aparaq? Bolşeviklər bunu iki istiqamətdə eləmək istəyirlər. Bir qism nümayəndələr deyir ki, maarifçilik metodlarından istifadə edərək Azərbaycanda dinlə mübarizə aparmaq lazımdır. Və 1900 xüsusilə dini atributlarla, məsələn 1929-cu ilin aprel ayında dinlə mübarizənin əsas cəhətlərindən biri ölkədə hicabın qadağan edilməsi istiqamətində addımların atılması oldu. Yəni hicab qadağan edilsin deyə bir kampaniya başladı. Hətta bu Azərbaycan ədəbiyyatında da öz əksini tapdı. Amma o dövrdə də iki qism var idi. Yəni bunların bir qismi tutaq ki, onların başında duranlardan biri Azərbaycan tarixində bu və digər şəkildə rol oynamış Nəriman Nərimanov idi. Nəriman Nərimanov Azərbaycanda dinlə mübarizənin zoraki vasitələrlə deyil, mədəni maarifçilik vasitələri ilə aparılmasının tərəfdarı idi. Amma bunun müqabilində olan digərləri, məsələn, Ağamalıoğludur, Ruhullah Axundovdur, Heydər Qarayevdir. Bunlar İslam dini ilə zoraki inzibati metodlarla mübarizə aparılmasının önəmini dilə gətirməyə başladılar və çox qəribədir. Məhz bu şəxslər özləri Sovet dövləti tərəfindən, Sovet dövlətinin repressiya çarxı tərəfindən ortadan qaldırıldılar və aqibətləri heç də yaxşı olmadı. Amma 30-cu illərdə artıq belə deyək, Azərbaycanda dinlə mübarizə daha çox kəskin xarakter almağa başlayır. Buna baxmayaraq Azərbaycanda yenə din xadimləri Sovet baskısına baxmayaraq müəyyən fəaliyyət göstərirlər. 1928-ci ildən başlayaraq Sovet dövləti Azərbaycanda məscidlərin sökülməsi prosesinə başlayır. Azərbaycanda bir çox məscidlər sökülür və 1937-ci ildə daha növbəti bir mərhələ başlayır. Bu mərhələ dindarlara, din xadimlərinə qarşı repressiyanın həyata keçirilməsi mərhələsi idi. Və nə qəribədir ki, bu repressiya qurbanlarından biri Mirzə Məhəmməd Kərim olur. 83 yaşında Azərbaycan dilinə Quranı tərcümə edən və Azərbaycan dilinə məna tərcüməsi edən bir şəxs olur. 83 yaşında Sovet dövləti Narginə sürgün edir və Nargində dünyasını dəyişir. Amma 1941-ci ildə Almaniya Sovetlərə hücum edir. Çətin dövrlərdə hamı dinə üst tutur. Çox qəribədir. Çətin dövrlərdə hamı dinə üst tutur. Sovetlər, marksist, ateist, Sovet dövləti belə biraz 40-cı illərdə dinə qarşı yumşalma siyasətinə keçir. Niyə? Dindən istifadə eləmək istəyir xalq, çünki ölür, savaşır və belə deyək, onun dini hüquqlarını özünə qaytararsansa, o sənə minnətdarlıq əlaməti olaraq o da sənə öz tərəfindən fədakarlıq eləyər. 23 may 1944-cü ildə Bakıda Zaqafqaziya müsəlmanlarının qurultayı keçirilir. Və Qafqaz müsəlmanları idarəsi yaradılır və Qafqaz müsəlmanları
idarəsinə Axund Ağa Əlizadə rəhbər seçilir. Şeyxülislam olaraq rəhbər seçilir və rəhbər seçilir və burada həm şiələrdən, həm sünnilərdən nümayəndələr olur. Şeyxülislam şiə olur, onun müavinlərindən biri müfti isə sünni olur. Yəni artıq 40-cı illərdə biraz yumşaldır Sovetlər dinlə mübarizəni. Ehtiyac duyurdu çünki dinə. Çünki savaş idi və digər problemlər var idi. 50-60-cı illərdə isə dillə mübarizə xüsusilə sərtləşdirilir. Belə ki, 7 iyun 1954-cü ildə Komünist Partiyası ateist təbliğatındakı nöqsanlarla əlaqədar olaraq xüsusi bir qərar qəbul edilir və bu qərarda dinə qarşı mübarizənin daha da sərtləşdirilməsi istiqamətində fəaliyyətlərin görülməsi və davam etdirilməsi təşviq olunur. Bir misal verim sizə, çox maraqlıdır. 1948-ci ildən 76-cı ilə qədər Azərbaycanda 96 İslam əleyhinə kitab yazılır və 15.000 din əleyhinə tədbir həyata keçirilir. Müharibə bitir, Sovetlərin yenə ehtiyacı dinə azalır, yenə təqiblər başlayır, yenə din sıxışdırılır, yenə cərimələr başlayır dini tədbirləri həyata keçirilməyinə görə, amma 70-80-cı illərə gəlirik. 70-80-cı illər nə ilə səciyyəvidir? Soyuq müharibə ilə səviyyəvidir, amma burada da bir statistika verim sizə. 1962-85-ci illərdə Kirpi jurnalında İslam əleyhinə 115 köşə dərc edilir. 115 köşə yazısı dərc edilir. Amma çox maraqlıdır ki, SSR özünü ölkə daxilində dindarlara qarşı mübarizə apardığı halda SSR 1979-cu ildə Əfqanistana girir. Və 1979-cu ildə Əfqanistana girir. Əfqanistanda gedən proseslərdə İslamla mübarizə aparır. Yəni dini amilin artmasına qarşı bir mübarizə aparır. Amma maraqlı odur ki, 79-cu ildə İranda inqilabın baş verməsi SSR tərəfindən diqqətlə izlənilir. Və ta ki 1985-ci ilə qədər, yəni SSR-də yenidən qurma prosesləri başlayana qədər yenə dini müəssisələr və dindarlar ciddi şəkildə nəzarət altında saxlanılırlar. Bütün bu dediklərimi, bu söhbətimizin birinci hissəsi olsun. Bu dediklərimin öz kitabımda əks etdirmişəm, öz kitabımda yazmışam. Kitab dini qurumlarla üzrə Dövlət Komitəsi tərəfindən icazə ilə dərc edilibdir. Və nə demək istəyirəm? Onu demək istəyirəm ki, dinə qarşı aqressiv yanaşma tərzi, dinə qarşı aqressiv mübarizə tərzi daha çox SSR-nin bizə miras qoyduğu bir mirasdır. Bəzi insanların şuurunda, bəzi insanların düşüncə tərzində, bəzi insanların yanaşmasında qalmışdır. Amma din Azərbaycan tarixi mövcudluğunun bir tərkib hissəsidir. Dini atributlar da Azərbaycan tarixi mövcudluğunun tərkib hissəsidir. Əlbəttə ki, yenə deyirəm, hər kəsin dini seçmə ixtiyarı və hüququ vardır. Amma Azərbaycan müstəqil əldə etdikdən sonra da əsas istər ölkə daxili siyasətin hüquqi əsaslarında, istər ölkə xarici siyasətdə bu amil həmişə nəzərə alınmışdır. Xüsusilə bu amil Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev tərəfindən nəzərə alınmışdır. Heydər Əliyev demək olar ki, bütün dini tədbirlərdə iştirak etmiş, Təzəpir məscidini ziyarət etmişdir, ümrə ziyarət etmişdir. Azərbaycanın İslam ölkələri ilə inteqrasiyasına xüsusi önəm vermişdir və İslam təşkilatlarla inteqrasiyasına da xüsusi önəm vermişdir. Amma təəssüf ki, bəzən bəzi insanların şuurunda, xüsusilə mediada, xüsusilə ziyalı mühitində, xüsusilə bəzi tədqiqatçılarda, bəzi insanlarda din yenə mübarizə ediləcək bir amil kimi qəbul edilir. Bu, xüsusilə onun aqressiv formada edilməsi Sovetin düşüncə qalığından başqa bir şey deyildir. Sovetin düşüncə qalığından başqa bir şey deyildir. Təşəkkür edirəm. Davamımızı inşallah edərik.